Ermənistan təxribatı nəticəsində bugün olan məlumatı əsasən mülki əhali arasında həlak olanların sayı 12-yə çatıb. 35 nəfər isə yaralanıb. Həlak olanlar arasında 13-14 yaşlarında 2 məktəbli də var. Baş prokurorluqdan verilən məlumata görə təcavüzkar Ermənistanın mülki obyektləri atəşə tutması nəticəsində 66 yaşayış evi, 8 mülki obyekt yararsız vəziyyətə düşüb. Faktlarla bağlı cinayət işləri başlanılıb. Hazırda prokurorluq əməkdaşları tərəfindən döyüş şəraitinə uyğun olaraq mümkün olan bütün istintaq əməliyyat tədbirləri həyata keçirilir. Yaralıların aldıqları bədən xəsarətlərinin ağırlıq dərəcələrinin müəyyən edilməsi, həmçinin əmlaka vurulan ziyanın məbləğinin müəyyən edilməsi üçün müvafiq ekspertizalarda təyin edilmişdir. Göstərilən faktlara görə başlanmış 5 cinayət işi istintaqın davam etdirilməsi üçün Baş Prokurorluğun istintaq idarəsinə göndərilmişdir. Biz Ermənistanın bu müharibə cinayətlərini qətiyyətlə qınayırıq və mülkü şəxsləri məqsədyönlü şəkildə atəşə tutaraq onları qorxu içində saxlamaq cəhdlərinə son verməsini tələb edirik. Eyni zamanda beynəlxalq ictimaiyyəti Ermənistanın başlattığı bu yeni təcavüz aktını, eləcə də bu təcavüz çərçivəsində mülkü şəxsləri və mülkü infrastrukturu məqsədyönlü şəkildə hədəfə almaq, eləcə də Ermənistan hədəfə alınmasını kəskin şəkildə qınamağa çağırırıq. Həmçinin Ermənistan tərəfindən beynəlxalq hüquqa, eləcə də beynəlxalq humanitar hüquq çərçivəsində öz üzərinə götürdüyü öhdəliklərə əməl olunmasını təmin etməyə çağırırıq.